Xalqımızın milli mənəvi dəyərlərini özündə yaşadan Novruz bayramı şənliklərinin ən xoş duyğularla yaddaşlarımıza həkk olunması əlbəttə ki, hər birimizin arzusudur. Bunun üçünsə bayramla əlaqədar keçirilən müxtəlif mərasimlərdə müvafiq təhlükəsizlik qaydalarına ciddi əməl edilməlidir. Ələ xüsus da alovlandırılan tonqallar zamanı. Bayramın ən xoş duyğularla yaddaşımıza həkk olunması hər birimizin arzusudur. Amma bəzən bu mümkün olmur. Arzu olunmaz hadisələr baş verir. Ötən çərşənbə paytaxtda iki nəfərin bayram tonqalına yıxılaraq müxtəlif dərəcəli yanıq xəsarətləri alması kimi. Buna görə də xüsusilə az yaşlılara qarşı ehtiyatlı olmaq lazımdır. Bizim qədim ənənəmizdir tonqal yandırmaq, atlanmaq üstündən ehtiyatlı olmaq lazımdır. Uşaqlar nəzarət eləməliyik. Böyüklər diqqət yetirməlidirlər ki, bədbəxt hadisə baş verməsin. Oddan təhlükəli heç bir şey yoxdur. Yəni, çox ehtiyatlı olmaq lazımdır, çox ehtiyatlı. Valideynlər diqqətli olmalıdır, nənə-baba diqqətli olmalıdır, uşaqlar özü diqqətli olmalıdır. İlk növbədə tonqalın ətrafında övlətləri yanından qorusunlar, tonqalın üzərində tullanan moment baxsınlar ki, tonqal zəif olan moment tullanmaq lazımdır. Və eləcə də fərqi yoxdur, böyük, kiçik, yanınlardan qorumaq lazımdır. Bayram günlərində Gəncə şəhəri təcili və təxirə salınmaz tibbi yardım stansiyasına daxil olan zənglərin sayı da artıb. Zənglər içərisində yanıq xəsarəti ilə bağlı olan çağırışlar da yer alıb. Həkimlər hər kəsin ilkin yardım qaydalarını bilmələrini də vacib hesab eləyir. İlkin olaraq bunu yanıq mənbəyindən uzaqlaşdırmaq lazımdır. Əgər xəstənin ağrısı varsa da ağrı əleyhinə tədbirlər görmək lazımdır və yanıq nahiyəsinə soyuq su qoymaq lazımdır. Niyə ki, bu yanıq nahiyəsi daha da dərinləşməsin deyə, dərinin aşağıda yerləşən təbəqələrinə yayılmasın deyə. Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, bəzən sadə təhlükəsizlik qaydalarına eytinasız yanaşmaq sonda arzu olunmaz nəticələrə, ağır fəsadlara gətirib çıxarır. Bunun üçün də xüsusilə də valideynlər az yaşlılara qarşı diqqətli olmalıdırlar. Təəssüflə qeyd edilməlidir ki, Fövqəladə Hallar Nazirliyi tərəfindən aparılan kütləvi maarifləndirmə işlərinə baxmayaraq, Novruz bayramının əsas mərasimlərindən olan ötən çərşənbə axşamı da arzu olunmaz hadisələr baş verdi. Fövqəladə Hallar Nazirliyi bir daha əhaliyə müraciət edərək, Novruz bayramı ilə əlaqədar aşağıdakı yanğın təhlükəsizliyi qaydalarına ciddi riayət olunmasına çağırır. Bayram tonqalı ev, avtomobil, elektrik naqili, ağac və digər yanar əşyalardan kənarda yandırılmalı, tonqalın ətrafına yığışan azyaşlı uşaqlar mütləq böyüklərin nəzarətində olmalı, tonqal üzərindən atlarkən ehtiyatlı olmalı, tonqal tam sönənə dək nəzarətdə saxlanmalı, süfrələrdə yandırılan şamlar nəzarətsiz qalmamalıdır. Milli bayramımızı, Novruzu xoş duyğularla başa vurmaq üçün yuxarıda sadalanan, həmçinin yanğın təhlükəsizliyi ilə bağlı qaydalara əməl etmək vacibdir. Ayşə Rızayeva, Amin İskəndərov, Gəncə.